Herkese selam. YouTube kanalıma hoş gelmişsiniz. Buradan hususiyle ressam takipçilerime özellikle selam gönderirim. 3 gün bundan önce kaydettiğim kimi hemen gün gelip çattı. 3 gün sizi gözettiğim için çok özür istiyorum. Bugün çok danışmadan, çünkü çok danışıram. Çok danışmadan sizin resimlerinize bakmak isterim. İlk önce her birinize çok teşekkür ederim. Bana çok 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 resimler göndermişsiniz. Haddinden artık böyle olacağını bilmezdim. Ona göre güzel resimlerinizi gönderdiğiniz için her birinize çok teşekkür ederim ilk önce. Ve hemen bu taraftan sizin resimleriniz gede gede. Benim ise size sadece küçük bir mesleğetlerim olacak. Videoya neyinirik? Beğenirik? Raya atırıq? Ve elbette ki kanalıma abone değilsiniz ise kanalıma abone olursunuz. Böyle. Instagram'dayım ve sizin keçirik resimlerinizi bakmağa ve yorumlamağa. İlk önce Hande Erçel hayranı yazıp ve resim gönderip hemen resmini de burada qeyd edirəm. Ben bu şekli çektim. Kız ve kepka. Gözeldi ve sadece senin yaşını bilmek istedim. Görüm senin neçə yaşın var ki böyle resimlerde çekebilirsin. Çok sağ olun, siz de TikTok'da paylaştığınız şekiller güzeldi, mühteşemdi diye yazıp çok sağ ol, ben de sana teşekkür ederim. Güzeldi el kabiliyetin ve daha da çok çalışarak daha da çok təkmilləşdirebilirsin Hande Erçel hayranı. İkinci mesajımız ise Samir'den gelip 2021 Qarabağ Azərbaycandır diye bir güzel resimdir. Onu da burada görürsünüz. Rengli karandaşı olmadığı için qara karandaşla çekip yayınlamak olar. Elbette niye göre de olmasın, böyle güzel resmi. Çok güzeldi, çok beğendim. Hakikaten ellerinize sağlık, teşekkürler. Ve keçirik diğerine. Kimler, ben qeyd etmiştim ki adınızı yazın. Kimler adını yazıp, kimler ise adını yazmayıp. Ben burada Instagram adlarınızı deyeceğim. Fotoğraf gönderip o fotoya da bakırıq. Çalıştım ki yaxşı bir şekil elde edim. Uzun müddətli şekil çekmirəm deyə biraz unutmuşam. Yazıb 006'dan xət Abbasova. Çok gözəldi. Çok qəşəngdi. Niyə görə də uzun müddətli şekil çekmirsən? Əgər rəssamlığı sevirsənsə və buna həvəsin varsa, məncə hər zaman şekil çekməlisən. Əgər karandaşı əlindən qoydunsa və uzun müddət keçdikdən sonra sən yenidən rəsim çəkirsənsə, inan mənə, bu əvvəlki kimi olmur. Çünki artıq sənin əlin bu işə yatır və sən rəsim çəkərkən istədiyin nəticəni almırsan. Ona görə də əgər bu sənəti seçmişsinizsə, bu sənətin davamçısısınızsa, onda rəsim çəkməyi heç bir zaman bıraxmayın deyə bir belə bir sizə tövsiyə verirəm. Daha sonra isə biraz kameranı özümü istirim, yaxınlaşdırım. Belə yaxşıdır. Aha, biraz uzaqlaşdırım. Çox yaxın oldu elə bir. Keçirik növbəti sualımıza. Oy, pardon, sual dedim. Rəsmimizə. Çox gözəl rəsimdir. Çox gözəl rəsimlərdir. Salam, TikTok'da gördüm yazmışsınız. Bəyəndiyiniz, öz çəkdiyiniz şəkilləri atın. Paylaşacağım YouTube'da. Mən də attım. Adım Zəhra Ağabalazadə. 13 yaşı var. 13 yaş üçün çox gözəl rəsimlərdir ilk öncə. Zəhra. Çox gözəldir. İnşallah davam etdirərsən. İnşallah davamlı olar. Bunu daşın üzərində çəkmişəm. Atdığı rəsimdir. Daşın üzərindədir. Çox gözəl, çox əla, mükəmməl Zəhra. Daha da güzel resimler çekmek ümidiyle çok beğendim. Geçengidi. Ellerine sağlık. Diğer resmimiz Ay Tac gönderip qara gələn bir resimdir. Gözeldir, mənalıdır, hətta deyə bilərəm. Beğendim. Çok geçengidim. Uğurlar Ali Ay Tac. Uğurlar. Ve diğer resmimizi alttan xat M. Tural gönderip burada baktığım çizgi filmden adını unutmuşam ama siz bir görsəz tanıyarsınız. Burada da hatta görürsünüz. Gözeldi.
Ben de multik resimleri çok çekmişim ve çok seviyorum. Burada ise biraz renkli işlemişik ve anladım. Güzeldi Tural. Biraz daha da özünü tekmilleştirebilirsin ve bu senin ümumilikte bu sizin çalışmanızdan asılıdır. Ne kadar çok çalışsanız bir o kadar çok güzel neticeler elde edeceksiniz. Bunu unutmayın. Keçirik digerine. Deməli, Xarı Bülbül ilk önce ve burada sulu boyalı işlemiş natura var. Ve Şaxta Baba geyimli kız ve natura benim bazı şekillerim. Sevindim, həvəslə gözləyirəm. Yaş 15, Hüseyinli Türkan. Yaş 15. Burada portretler de görürüm. BTS fanı olduğun bellidir. BTS resmi mənə çekip attığın için. Türkan. Çok güzeldi. Çok beğendim. Her stilde çekmişsin. Sulu boya texnikasıyla. Flomasterlarda işlemişsin. Mükemmeldi. Ağ-qara resimlerinde var. Çok güzeldi Türkan. Resim çekmeye devam elə. Yaxşı. Çok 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 beğendim. Keçirik digerine. Salam, adım TikTok'da görmüştüm. Hamı atır, ben de atım. Nur nöqtə Aliyevanın rəsmidir. Gözəldir Nur Aliyeva. Ağara rəsimdir. Saçlarını falan mükemmel işlemişsin deyə bilərəm. Keşke yaşını da yazsaydım. Bilərdim neçə yaşım var. Ama çok gözəldir. Digər rəsmimizə keçirik. Wow, daşlar üzerinde rəsim. Çok güzeldi. Salam, ben çay daşı üzerinde resim çekmişim. Onlardan atabilirim mi size? Elbette ki at demişim. Sen ise göndermişsin. Şuşa. Çok güzel, çok geçendi. Ne boya ile işlediğini görürüm. Diyesen guaşla işlemişsin. Guaş boyaya okşattım. Çok güzel. Azerbaycan bayrağı mükemmel. Güzeldir. Çok güzel ve axırda da Xarı Bülbülün logosu. Öz adım Deniz, Instagram adım Denizli çıx çıx 2021. Çay üzerinde çektiğim resimlerdi. Deyə qeyd etmişsən. Çok güzel, çok mükemmeldi. Deniz, adın kimi resimlerinde güzeldi. Çok beğendim. Mükemmel, bunu devam elətdir. Çok beğendim. Həqiqətən çok güzeldi. Daha sonra keçirik digər takipçimizə. Çok güzel resimler atıp salam yazıp salam resimlerini atmışsan ama yine de atmak istedim. Bakıp değerlendirersiniz. Hayır, benim hiç şansım yoktu deyəsən yine gecikmişim. Hayır, hiç de gecikmemişsin. Bu dəqiqə senin resimlerine bakıram ve bu dəqiqə senin resimlerini herkes izleyir. Güzeldi, çok güzel resimlerdi. Game üzere atmışsan portret üzere var. Çok güzeldi. En çok ağ-qara resimler işlemişsin. Sadə qələmle işlemişsin. Maşın resimler de var. Çektiğim çizgi film qəhrəmanları da var. Çok güzel resimlerdi. Adını qeyd etmemişsin. Çok təəssüf ki adını qeyd etmemişsin. Ben böyle okuyacağım. Günel'in güzel el işleri. Instagram hesabımın adı. Çok güzeldi Günel'in güzel el işleri. Mükemmeldi. Böyle devam et. Yaxşı. Daha sonra diğer bir takipçim. Salam hanım, benim adım Ayşe'dir. TikTok'tan sizi takip ederim. Çok teşekkür ederim Ayşe. Video çekmişsiniz benim bacarıklı takipçilerim diye elbette ki. Onlar ben de atım 13 yaşım var diye qeyd etmişsin. Ayşe, Ayşem işlerine bakıram. O kadar heyecanlıyım ki bilmirəm. Yani hiçbir zaman bu kadar heyecanlı olmamıştım. Həqiqətən deyirəm. Her zaman kamera karşısına geçerken daha rahat danışıyorum ama bugün nedense çok heyecanlıyım. Belki de siz benim bu videomu çok çok gözlemişsiniz diye veya da bilmiyorum ama danışarken dilim dolaşır. Yani bunu heyecanıma verin. Yaxşı mı? Çok güzeldi Ayşen. Adımı soruşmuşsan bağışlayın narahat edirəm. Adınızı soruşmak olay. Niye olmaz ki? Adım Layla'dır. Ayşen tanışlığımız aşağıdan. Çok güzel resimlerdi. Resim çekmeye devam elətdir. Daha çok resim çektikçe daha da çok güzel naliyyatlar elde
edəcəksən Ayşən. Keçirik digər takipçimizə. Digər takipçimiz yenə də adını qeyd etməyib, amma Instagram adını oxuyacağım. Alılısı gedir. Belə bir portret atıb, sadə qələm portret. Baxıram, gözəldir işləmişsən. Sadəcə biraz tonlamada problem var. Ştirxlər tonlamada problem var. Onlar da düzətsən, onlar üzrə də çalışsan, daha gözəl nəticələr əldə eləyəcəksən. Keçirik digər. Digər takipçimizə. YouTube videosuna bu şəkli qoya bilərsiniz. Leyla yazıb. Leyla Instagram adıdır. Adını qeyd etməyib. Natura çəkib sadə qələmlə. Gözəldir, qəşəngdir Leyla. Yaşını bilmək istəyirdim. Neçə yaşın olduğunu bilmək istəyirdim və ona görə sənə fikir bildirmək istəyirdim. İşləmişsən, gözəldir. Sadəcə olaraq burada ştirxlər vermişsən, tonlama vermişsən. Onları yarımçıq vermişsən. Ləkə kimi qalıb sadəcə demək istəyirəm. Sadəcə bu tərəfi vermişsən və digər tərəfə də yumşaq ton verməlisən. Çünki bir tərəfi tünddürsə, digər tərəfi çox işıq qalıb səndə. Onun biraz açıq olmalıdır. Yəni işlədikcə tünddən açığa doğru getməyini məsləhət bilirəm. Sən sadəcə tünd vermişsən və orada saxlamışsan. Ora bomboşdur. Yəni bunun üzərində işləsən biraz da daha gözəl olacaq. Yaxşı mı? Leyla. Daha sonra isə keçirik digər takipçimizin gözəl əl işinə. Salam yazıb. Wow, çox gözəl bir işdi həqiqətən. Yağlı boya tablodu səhv etmirəmsə. Çox gözəldir. Sadəcə bir iş atmışsınız. Bilmirəm, bozqurdu da siz işləmişsiniz ya yox. Amma gözəldir, çox bəyəndim. Gözəl əl işidir. Daha sonra isə keçirəm digər takipçimizin gözəl əl işlərinə. Wow, nə qədər atmışsan. Moda üzrə var, portretdə işləmişsən. Mənzərə işləri də var, sulu boya texnikasıdır. Və burada gözəl bir natura var, çox gözəldir. Çox bəyəndim, qəşəngdir. Tonları gözəl işləmişsən və tonları bir-birinə burada çox gözəl qarışdırmışsan. Çox-çox bəyəndim. Gözəl geyimlər də var. Gözəl geyimlərdir. Modellərinə baxıram. Modellərin də gözəldir. Sadəcə olaraq biraz çalış bax bu modelində. Necə ki, bədəni normal qaydasında. Sadəcə başını bir tık böyük çəkmirsən. Başının bədənə uyğun çəksən, modelin daha gözəl olar. Belə bir sənə tövsiyə verə bilərəm. Gözəldir, gözəl əl işləridir. Mənzərələrin də qəşəngdir. Çox gözəldir. Sadəcə olaraq sulu boyanı dəyişdirsən, daha gözəl nəticələr alarsan. Biraz bahalı sulu boya alsan, sənin üçün daha yaxşı olar. Burada da belə bir portret işləmişsən sulu boya ilə. Adın isə Gülnardır. Gülnar. Mən sənə bir məsləhət verim. Geyim modelləri daha gözəl işləyirsən. Məncə model üzrə çalış, çox geyim çəkəsən. Çünki geyimlərin qəşəngdir, gözəldir. Çox qəşəngdir, çox bəyəndim. Bax, bu sonuncu atdığın model qəşəngdir. Yanına isə ətir də qoymuşsan, çox qəşəngdir həqiqətən. Adını bir daha oxuyum. Gülnar, gözəldir. Məncə sən geyim üzrə daha çox geyimlər çək. Bu, deyəsən, sənin tərzinə daha çox yaxındır deyə hiss edirəm. Digər takipçimizin digər bir rəsmi, bir rəsim atıb. Belə portret üzrə Həşimova Zeynəb. Çoxdur, amma bilmədim hansını göndərim. Bir də nə tərdi yazıb. Çox gözəldir Zeynəb, çox qəşəngdir. Rəngli karandaşlarla belə bir rəsim çəkmişsən. Gözəldir, çox bəyəndim. Daha da çox şəkil atsaydın, mən daha da çox sevinərdim Zeynəb. Qəşəngdir. Bir də neçə yaşın olduğunu qeyd etməmişsən. Daha sonra isə keçirik digər takipçimizin rəsimlərinə. Salam müəllimə qeyd edib. Sizcə hansı daha gözəldir? Məncə hamısı çox gözəldir. Sizcə mənim əl qabiliyyətim var? Əlbəttə ki, var sənin əl qabiliyyətin.
Siz çox gözəl müəlliməsiniz. İnşallah qismət olar sizin tələbəniz olmaq. Çox təşəkkür edirəm. Adını da qeyd etməmişsən. Ruha 556. Ruha, çox gözəl əlişlərim var. İnşallah qismət olar. Mənim tələbəm olarsan çox sevinərəm. Mənim tələbəm. Və keçirik digər takipçimizin digər əlişlərinə. Belə bil, gül rəsmidir. Çox gözəldir, çox qəşəngdir. Tonlamalar mükəmməl, harika deyə. Adını da qeyd etməmişsən. M. Lanova. M. Lanova Instagram adıdır. Çox gözəl işdir. Tonlama mükəmməldir. Tündlük var, işıqlıq var. Gözəldir. Bu gülün adını unutmuşam. Bu gülün adını bilmirəm. Əgər kim bilirsə, yoruma qeyd eləsin. Mükəmməl rəsimdir. Çox bəyəndim. Və digər takipçimiz İko. Qardaşının əl işini göndərib. Çox gözəldir. Qara qələmdir, portredi. Bunu kiməsə oxşadıram. Amma tapmıram hansısa xarici artisti. Adını unutmuşam bəlkə də. Çox gözəldir. Qardaşının işi mükəmməldir. Və keçirəm digər takipçimin digər əl işlərinə. Salam. Burada çox gözəl bir mənzərə var. Gözəl mənzərələrdir. Adınızı qeyd etməmişsiniz. Altdan xətt rahimli, altdan xətt 00. Və birini də atım seçərsiniz. Üçünü də paylaşıram əlbəttə ki. Bu isə şüşə üzərində çox gözəl rəsimdir. Çox gözəl gecə bir mənzərəsidir. Çox gözəldir, çox bəyəndim. Mükəmməldir. Digər takipçimizin digər rəsimlərinə keçirik. Qara qələmlə işlənilib. Zəhra adı. Burada isə Fatimə yazılıb. Deyəsən, fərqli-fərqli insanlar çəkib. Ya da iki bacıdırlar, səhv etmirəmsə. Biri Zəhra, biri Fatimənin işləridir. İlk öncə Fatimənin işlərinə baxıram. Belə bir bina çəkmişsən. Fatimə nə binasıdır deyə baxıram. Amma bilmədim. Deyəsən, hansısa baxdığın cizgi filmdən çəkmişsən. Gözəldir Fatimə. Zəhra isə belə bir rəsim çəkib. Qız, kəpənək, güllər. Gözəldir. Zəhra və Fatimə. Rəsim çəkməyə davam edin. Yaxşı? Çünki rəsim çəkmək çox gözəldir. Daha sonra digər takipçimizin rəsimlərinə baxıram. Burada nə qədər çox rəsim var. Wow. Salam. Siz demişdiniz TikTok-da şəkillərinizi atın. Adımı qeyd etməliyəm. Adını qeyd etməlisən. Bəli. Çox gözəl rəsimlərdir. Portret. Wow. Süngər Bob. Gözəl rəsimlərdir. Gözəl geyimlərdir. Qarışıq stildə işləyirsən. Və bunu sevirsən. Çox gözəldir. Neçə yaşın olduğunu mərak etdim. Biraz çox oldu, amma bəzi şəkilləri göndərdi. Çox gözəldir. Çox qəşəngdir. Bəyəndim. Portret, natura, gözəl almalar, meyvələr. Gözəl. Naturanı karandaşla işləmişsən. Çox gözəldir. Heykəl başı da işləmişsən. Neçə yaşın olduğunu mərak etdim. NMS altdan xətt Rıza. Adını da qeyd etməmişsən. Rıza. Amma gözəl rəsimlərdir. Belə davam et. Yaxşı mı Rıza? Daha sonra Abbasova Aytən altdan xətt Ofiqal yazıb deyəndə ki, rəsmini atıb gözəl rəsimdir. Mən belə rəsimlər çox sevirəm. Belə qarışıq tipli mənzərələr daha çox sevirəm. Mənim daha çox baxdıqca zövq aldığım rəsimlərdir. Qarışıq rəngləri bir-birinə qarışdırmaq. Dəqiq rəsimləri sevmirəm. Daha çox qarışıq rəsimləri üstünlüyü verirəm. Çox gözəldir Aytən. Keşke bir iki iş daha atsaydım da onlara da baxsaydım. Gözəl işlərdir, uğurlar. Və digər takipçimin əl işini sizə göstərmək istəyirəm. Wow, gözəl bir portredir. Baxın. Gözəl portredir. Qara qələm işləmişəm. Sadəcə olaraq biraz tonlamanı
gözəlləşdirsən, biraz daha da tonlama üzərində çalışsan, şəklin daha çox təbii və daha çox canlı görsənəcək. Saç, bux, daha çox tüklərini işləsən, daha gözəl nəticə əldə eləyə bilərsən. Burada bir mənzərə atmışsan, çox gözəldir. Digər bir portreti atmışsan, bəli, qeyd etdiyim kimi sənin tonlamada problemin var. Və qulağı üzünə görə çox balaca qalıb. Qulaq çox balacadır üzünə görə. O qulağını da düzəltsən, portretin yaxşıdır. Wow, çox gözəl bir mənzərədir. Qarışıq tonlar. Mükəmməldir. Adını qeyd etməmişsən. O, altdan xat, dəcəl qız. Gözəl rəsimlərim var. Və digər bir takipçim. Wow, mənzərə rəsimləri. Wow, mükəmməl. Çox gözəldir. Qış mənzərəsi, mükəmməl. Tablo. Acaba nə kraskası ilə? Yağlı boyadır mı, akril boyadır mı, yoxsa sulu boyadır mı deyə düşünürəm. Və burada gözəl bir... Çox gözəldir. Qara qələm, natura işləmişsən, mükəmməldir. Keşkə adını da qeyd etsəydin. Sizin kimi olmasa da təşəkkürlər. Xeyr, çox gözəldir. Çox gözəl tablolardır. Suyun effekti mükəmməldir. Çox gözəldir. Adını oxumaq istəyirəm, amma oxuya bilmirəm. O, C, E, A, N, Grill, Atdan Xət, X. Mükəmməl işlərim var. Məncə, davam elətdirməlisən və ileridə çox mükəmməl işlər çıxardacaqsan ortaya. Və digər takipçimin digər rəsimləri, sadəcə bir rəsim atıb, Oruc Vəliyev, bunu mən çəkmişəm, Gəncənin şəhidi olub. Allah rəhmət eləsin bütün şəhidlərimizi, haqlarını bizə halal etsinlər. Dediz, adınıza deyin, adım Vüsalədir, Gəncədə yaşayıram. Bəli, Oruc Vəliyev şəhid olub. Bunu çəkən isə Vüsalədir, Gəncədə yaşayır. Buradan Gəncəyə salam göndərirəm. Vüsalə çox gözəldir. Rəsim çəkməyi davam elətdir, gözəl işdir. Bəyəndim, çox-çox bəyəndim. Digər takipçimin belə bir işi var. Bir dənə rəsim atıb. Qəşəngdir, sadəcə olaraq dodağındakı qırmızını anlamadım. Çox gözəldir. Amma dodağındakı qırmızını anlamadım. Və üzgün smaylik var orada. Üzgün smaylik nədən acaba? Niyə görə üzgün smaylik? Elman Mustafazadə. Digər takipçimin digər rəsiminə keçirəm. Əl işi, portretlər, rəssam. Kimdir bu? Rəssam Əliverdiyeva. Rəssam bir Instagram profili var. Çox gözəl bir portretdir. Həqiqətən çox gözəl bir portretdir. Çox-çox bəyənmişdim bunu. Atanda çox gözəl tablodur. Həqiqətən çox gözəl rəsimlərdir. Mən çox məmnunam belə bir video çəkməkdən həqiqətən. Çünki və mən çox təəccübləndim ki, bu qədər çox şəkil atan sizsiz, sizlərsiz. Çox gözəl, çox-çox xoşbəxtəm belə bir video çəkdiyim üçün həqiqətən. Çox gözəl əl işlərdir.